Salam, hər vaxtınız xeyir, xoş gəlirbiniz. Fiziki tərbiyə fənnin üzrə müəllimlərin işə qəbulu və sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün fiziki tərbiyə kitabımız artıq satışdadır. Kitab Elm və Təhsil Nazirliyinin təqdim etdiyi proqram əsasında hazırlanmışdır. Bundan əlavə, müəllimlərin işə qəbulu üçün 40+20, yəni 40 ixtisas, 20 metodika, sertifikasiya imtahanları üçün 50 ixtisas, 10 metodika suallarından ibarət testlər hazırlanmışdır. Salam, hər vaxtınız xeyir olsun. Bugünkü dərsimizdə sizlərə təhsil səviyyələri üzrə fiziki tərbiyənin əsas istiqamətlərindən bəhs edəcəm. İlk öncə onu qeyd edim ki, təhsilimizdə 4 səviyyə var. 1-ci səviyyə məktəbə hazırlıq, 2-i ibtidai, 3-ü ümumi orta, 4-üncüsü isə tam orta təhsil səviyyəsidir. İzə lazım olan müəllimlərin şəqabını tanımalı olan təhsil səviyyələrimiz: ibtidai, ümumi orta, tam orta. Məktəbə hazırlığı təhsil səviyyəsi kimi bilək qəbul edək ancaq müəllimlər işə qaldıq imtahanında hələ ki bizə lazım olan ibtidai, ümumi orta və tam orta təhsil səviyyələrinə siz danışacağam. Bunlar barədə məlumat verim. Yaş qruplarına nəzər salaq 7, 8, 9, 10-cu yaş qrupları olan şagirdlər ibtidai təhsildə təhsil alırlar. İbtidai təhsil səviyyəsində daha doğrusu 11, 12, 13, 14, 15 Yaş qrupuna aid olanlar ümumi orta tədris səviyyəsində və 16-17 yaş qrupuna aid olanlar isə tam orta təhsil səviyyəsində təhsil alırlar. Təhsilimizin bir daha deyirəm, dedik 4 səviyyəsi var: məktəbə hazırlıq, ibtidai, ümumi orta, tam orta. Yaş qruplarımızda qeyd etdik və bundan əlaqə fiziki tərbiyənin formaları. Fiziki tərbiyənin formaları nədir? Diqqətli olaq, çaşmayaq. Fiziki tərbiyə dərslərinin formaları tamamilə başqa bir mövzudur. Fiziki tərbiyənin formaları başqa bir mövzudur. Biz bu gün fiziki tərbiyənin formalarından danışacağıq. Bir də deyirəm, fiziki tərbiyə dərslərinin forması başqa mövzudur. Fiziki tərbiyənin formaları başqadır. Fiziki tərbiyənin formaları 3 forması var. Birincisi fiziki tərbiyə dərsləri, xüsusi qruplarla fiziki tərbiyə və dərsdən kənar fiziki tərbiyə. Dedik, fiziki tərbiyə dərsləri, xüsusi qruplarla fiziki tərbiyə və dərsdən kənar fiziki tərbiyə bunlara bölünür. Yaxşı Fiziki tərbiyə dərsləri özündə 4 məzmun xəttini birləşdirir. 1-ci məzmun xəttimiz: informasiya təminat və nəzəri biliklər. 2-ci məzmun xəttimiz: hərəkətli bazarıqlar və vərlişlər. 3-ü: hərəkətli qabiliyyət. 4-üncüsü isə mənəvi-iradi xüsusiyyətlərin formallaşması. Başa qayıdaq. 1-ci məzmun xəttimizdə informasiya təminat və nəzəri biliklər. İnsanlara baxaq. Sağlamlıq, onun təminat təamirləri, oyunlar, qaydalar haqqında informasiyanın verilməsi. Bu bildik ki, bizdən məcmu xəttli olaraq bunu soruşsa, informasiya təhsil mətbuatı nəzəri bilikdə. Fiziki tərbiyənin forması olaraq soruşsa, fiziki tərbiyənin hansı formasına aiddir? Fiziki tərbiyə dərslərinə aiddir. Bəs təhsil səviyyəsi olaraq soruşsa, hansı təhsil səviyyəsinə aiddir? İbtidai təhsilə aiddir. Sağlamlıq, onun təminat amilləri, oyunlar, qaydalar haqqında informasiyanın verilməsi. Cümlənin uzunluğunu yadda saxlaya bilərik. Ona görə informasiyanı yadda saxlayırıq. Yəni bildik ki, bu cümlələr məzmun xəttli olaraq informasiya təminatına nəzər birliklərdir. Təhsil səviyyəsi olaraq ibtidaidir. Fiziki tərbiyənin ha, fiziki tərbiyə dərslərinin yox. Fiziki tərbiyənin forması olaraq dərsdən kənar fiziki tərbiyə aiddir. 2-ci suala, 2-ci sualımıza baxaq. Sağlamlığın möhkəmləndirilməsi, hərəkətlər, idman növləri, icra üsulları, hərəkət qabiliyyətlər, metodlar haqqında nəzəri biliklərin verilməsi. Məzmun kateqoriyası olaraq bu da informasiya təminatı və nəzəri biliklərə aiddir. Bu da informasiya təminatı və nəzəri biliklərdir. 2-ci cümləmiz də informasiya təminatı və nəzəri biliklərdir. Təhsilin səviyyəsini soruşsaq, ümumi orta. Nəzəri biliklərin verilməsi ümumi orta təhsil səviyyəsinə aiddir. Yaxşı, bəs fiziki tərbiyənin forması soruşsa, fiziki tərbiyə dərsləri. Növbəti sualımıza baxaq. Sağlamlığın möhkəmləndirilməsi, hərəkət qabiliyyətlər metodlar müstəqil məşqlərin təşkili haqqında nəzəri biliklərin təkmilləşdirilməsi nəzəri biliklərin tək təkmilləşdirilməsi demişdik isə tam ortadır diqqətli olaq nəzəri biliklərin verilməsi məzmun xəttdə olaraq informasiyadır təhsil səviyyəsi olaraq ümumi ortadır nəzəri biliklərin təkmilləşdirilməsi bu da məzmun xəttdə olaraq informasiyadır nəzəri biliklərin təkmilləşdiririk ancaq təhsil səviyyəsi olaraq tam orta təhsilə aiddir